I also thank the military forces of NATO allies, in particular Turkey, the United States and the United Kingdom, and our partner Azerbaijan for their vital role in securing the airport. Və əslində biz baxsaq son bu Jens Stoltenberg'in açıqlanması çox kiçik bir məsələ deyil. O Əfqanıstanda təhlükəsizliyin təmin edilməsi ilə bağlı 4 ölkəyə təşəkkür edir. Bunlar Amerika Birləşmiş Ştatlarıdır, Böyük Britaniyadır, Türkiyədir və Azərbaycandır. Səsəbin Azərbaycanı biz hansı kontekstdə təsəvvür edə bilərdik ki, onun adı Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və Türkiyə ilə birlikdə çəkilsin. Bir səsində bu Azərbaycanın artıq ənənəvi olaraq sıxışdığı Qafqaz regionundan biraz kənara çıxmasıdır. Daha böyük missiyaya qatılmasıdır, belə deyək. Son Qarabağ müharibəsində bizim yanımızda olan, bizə dəstək olan ölkələr məsələ Türkiyə idi, Pakistan idi, Əfqanistan idi. İndi Əfqanistanda düzdür, bu rəhbərlik mövcud dəyişib, amma Əfqanistanın ümumi siyasəti həmişə bizim yararımıza Ermənistan əleyhinə olan bir ümumi siyasət, İslam həmrəyinin qaynaqlanan bir siyasət çəkiblər. Və bundan sonra Azərbaycan Türkiyənin yanında birlikdə artıq Əfqanistanda da öz varlığını göstərməlidir və bundan sonra Əfqanistan da bu ittifaq əlavə olaraq artıq Türkiyə, Azərbaycan, Əfqanistan, Pakistan xətti formalaşmalıdır ki, daha sonra bu xəttdə Türkmənistan, Özbəkistan, başqa mərkəz Asiya ölkələri də qoşula bilər. Artıq Asiyanın mərkəzi xətti bu olacaq və Asiyanın taleyini müəyyən edəcək qüvvə məhz Türkiyə və Türkiyənin ətrafında formalaşmış bu xətt müəyyən edəcək. Bizim bundan sonraki strategiyamız həm Əfqanistanda, həm Qətərdə, həm başqa Asiyanın taleyini müəyyən edəcək nöqtələrdə Türkiyə ilə birlikdə olmaqdır. O deməkdir ki, bundan sonraki təhlükəsizlik konsepsiyasında məhz Azərbaycan və Türkiyə, Böyük Britaniya və Amerika Birləşmiş Ştatlarının indiyənə qədər Asiyada sahib olduğu mövqeyə sahib olacaq bəlkə də. Yəni, Əfqanistan niyə strategidir? Çünki Əfqanistan eyni vaxtda həm Çinə, həm İrana, həm Hindistan yarımadasına nəzarət eləmək imkanı verir. Eyni vaxtda Əfqanistan Orta Asiyanın ənənəvi olaraq Turan adlanılan o ərazinin Özbəkistan, Tacikistan, Qırğızistan, Türkmənistan və Qazaxıstanı açılan qapıdır. Məhz Türkiyə orada möhkəmlənməlidir. Ona görə məhz o aeroportun qorunması həm Türkiyə üçün, həm Azərbaycan üçün bu qədər əhəmiyyətlidir. Türk əsgərli, Azərbaycan əsgəri eyni vaxtda bir minin kürəyini qoruyaraq Kabul aeroportuna xidmət keçir. Bu artıq növbəti 20 ilin, növbəti 50 ilin Asiyanın gələcəyinin hansı şəkildə formalaşmağının bir belə də ilkin fraqmenti kimi baxa bilərik biz buna.